Tanıdığımız eşk qəhrəmanlarının uyuduğu məzarlar haqqında sujet hazırlayıb. Nakan məhəbbətin tərənnümü olan Əsli və Kərəm dastanı bir xaçpərəst qızının eşqi ilə od tutub yanan Gəncə xanzadəsinin əhvalatı haqqdadır. Onlar bu yolda hər çətinliyə dözürlər. Lakin qara keşişin bədbin cadugərlik əməlləri nəticəsində qovuşa bilməyən sevgililər od tutub yanırlar. Dastan qəhrəmanlarının qəbirlərinin qədim Gəncə ərazisində olması haqqında gəzən söhbətlərin sorağı bizi Göygöl rayonunun 25 il bundan əvvələdək elə Qara Keşiş yurdu adlanan Kərəmli kəndinə gətirib çıxardı. Əsli və Kərəmin məzarları məhz bu kəndin yuxarı hissəsində, Gülazar bulağı yolu istiqamətində qədim qəbirsanlığın qalıqları arasındadır. Qəbirlərdən birinin Əsliyə, digərinin isə Kərəmə aid olduğu bildirilir. Bu da Qara Keşişin qəbri. Üzərində də günahları böyüklüyündə ağır daş. Gələn qonaqlar da görür, baxır, gedirlər. Həm də ki, bunun görüş yerləri də var, başqa o tərəfdədir. İndi ziyarət kimi hamı gəlir, baxır, gedir. Qəbirlərdən əlavə ərazidə əsli kərəm əhvalatına uyğunlaşdırılan başqa nişanələr də var. Biz uşaq vaxtı bura gəzməyə gələndə, gələrdik böyüklərlə ki, Gülazar bulağına, onda burada gəzib oynaşırdıq uşaqlarla. O dağdağan ağacının başına çıxmağa böyüklər icazə vermirdi ki, günahdır. Bura əslində Kərəmin görüş yeri olub bu ağac. O müqəddəs ağacdır. Onu da vurğulayaq ki, Gəncəbasardakı əsli Kərəm qəbirləri mövzusu mətbuatda 42 il bundan əvvəl işıqlandırılıb, televiziya verilişləri hazırlanıb. Yeri gəlmişkən, bu yerlərin günümüzdə ictimaiyyətə çatdırılmasında Gəncədə çalışan araşdırmaçı jurnalist Zakir Muradovun da rolu olub. Getdik, axtardıq, durdun da həmin o Kərəmli kəndində həmin o qəbirləri tapdıq və yerli sakinlər də hamısı söyləyirlər ki, biz elə uşaqlıqdan bilirdik ki, Əsli və Kərəm qəbirləri buradadır. Şifahi xalq yaradıcılığının məhsulu olan dastanlar çox vaxt müəyyən təhriflər olsa da, keçmişdə baş verən hadisələri özündə əks etdirir. Bu baxımdan iki aşiqin uyuduğu bu qəbirlərin yerləşdiyi ərazinin araşdırılması əhəmiyyətli ola bilər. Bir qədər sonra hava haqqında məlumat olacaq. Sabah yenidən görüşərik. Diqqətinizə görə minnətdaram. Sağ olun.